Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Səxirdalan şəhərində satışa çıxmış 2 mərtəbə 5 otaqlı həyət evi təqdim edirik. Baxın, belə bir həyəti var. 1 sot yarımda tikilib. Kupçalıdır. Su, qaz, işıq, kanalizasiya xətti var. Həyətinə maşın sərbəst girir. Ev 4 bir tərəfdən qoşadaş tikilib. Və ev haqqında sizə məlumat verim. Birinci mərtəbəsidir. Birinci mərtəbədə 2 otaq, mətbəx, sanitar qovşağımız yerləşir. Bu gördüyünüz otaqdır. Divarlar dekorabı ilə işlənir, kombi xətti çəkilib. Taxta döşəmə də laklanmış vəziyyətdə, plastik pəncərələrdir. Baxın, otaqların qapısı bu vəziyyətdədir, belə bir qapılardır. Birinci mərtəbənin sanitar qovşağıdır. Bütün sistem çəkilib. Hazır giryəşə mənzildir, çox gözəl təmir olunub, ən əsas kupçası var. Qiymət də bazara uyğun, çox münasib qiymət qoyulub. Burada isə balaca bir uşaq otağı. Kimi nəzərdə tutulmuş otağımız var. 10 kvadratdır bu otağın sahəsi. İkinci mərtəbəyə qalxan pləkandır. Pləkanın altında kladovkamızdır. Belə bir kladovkamız var. Və bu evin 3 metr zirzəmisi var. Bak, kladovkadan zirzəmiyə giriş var. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbə haqqında sizə məlumat verəcəm. İkinci mərtəbənin dəhliz fonu ümumilikdə belədir. Birinci mərtəbədə yerləşən sanitar qovşağının üstündə ikinci mərtəbədə eyni sanitar qovşağımız. Böyük yataq otağımız. Belə bir böyük yataq otağımız var. Burada uşaq otağımız. Oğlan uşağı üçün nəzərdə tutulmuş yataq otağımız. Və balkona çıxışdır. Yerləşmə yeri Xırdalan şəhəri polis idarəsinin arxasında yerləşir. Yoldan 400-500 metr içəridədir. Burada isə digər bir yataq otağımızdır. Çox hündür, gözəl yerdə yerləşir. Kupçalıdır. Qiyməti 60 min manatdır. İlkin qiymətdir. Real müştəriyə danışıq yeri var. Nəqd satılır, nisiyə kredit yolu ilə ipoteka ilə satılmır. Mənzil haqqında ətraflı məlumat üçün elanın altında nömrələrimiz yerləşdirilir. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Burada isə bizim mətbəx yerləşir. Baxın, girişdə mətbəximiz yerləşir. Və bu da həyəti bir daha göstərirəm. Bugünə bu qədər. Sağ olun.